You are a candidate for the third committee chairman. Siz növbəti dövr üçün də ATƏT Parlament Assambleyası İnsan Haqları Komitəsinin sədrliyinə namizədsiniz. Buna qədər və bundan sonra komitənin diqqət mərkəzində hansı məsələlər olacaq? We are continuing to focusing the politically motivated imprisonment. Siyasi motivli həbslər, miqrasiya, qaçqınlar problemləri, diskriminasiya və başqa məsələlər komitənin diqqət mərkəzindədir. Bizim prioritetlərimiz olmalıdır və bu il ərzində siyasi məhbuslar məsələsi bizim əsas prioritetlərimizdən biri olub. Növbəti illərdə qaçqınlar məsələsinə daha çox diqqət yetirmək niyyətindəyik. Bu ATƏT coğrafiyasının həm şərqi, həm də qərbi qismlərində çox ciddi problemdir. Siyasi motivli həbslər mövzusunda Azərbaycanın vəziyyəti necədir? I hope we have improvements from now and ümid edirəm ki, bundan sonra bu sahədə yaxşılaşmanın şahidi olacaq. Burada Azərbaycanda keçirilən görüşləri insan haqlarına daha çox hörmət, bu problemlərə son qoymaq üçün bir şans olaraq görürəm. Azərbaycan hökuməti deyir ki, ölkədə siyasi məhbus yoxdur. Heç bir hökumət siyasi məhbusların olmasını etiraf etməz. Həbslər də həmişə siyasi deyil, başqa maddələr üzrə aparılır. Amma bir çox hallarda biz anlayırıq ki, bu iddiamlar siyasi motivli idi. Siyasi məhbusları ziyarət etməyə çalışacaqsınızmı? Bəli, mən ötən ilin sonunda İspaniyada Pavlovu ziyarət etmişdim. 2 həftə əvvəl Qazaxıstanda Vladimir Kozlovu ziyarət etmişəm. Azərbaycanda da Anar Məmmədli ilə görüş üçün müraciət etmişəm. İndi icazə gözləyirəm. Ümid edirəm ki, çərşənbə gününün sonuna dək bu imkan veriləcək. Aşba prezidenti Ambrasur'da İlqar Məmmədovla görüş üçün müraciət eləmişdi, amma ona bu icazəni verməyiblər. Bilirəm ki, bir neçə dəfə Avropa Parlamenti üzvlərinə belə görüş üçün icazə verilməmişdi. Amma mənə bu icazə verilmişdi. Ümid edirəm, bir daha belə bir imkanım olacaq. Mənim mövqeyim çox konstruktivdir. Hökumətlə dialoqa cəhd edirəm. Mən ümid edirəm ki, mövqeyimə hökumət də pozitiv yanaşacaq. Sizin hökumətə çağırışınız nədir? Dərhal azad etməyi tələb edirsinizmi? Mən hökumətlə danışmalıyam, amma bundan da əvvəl mən Məmmədli ilə görüşməyə çalışmalıyam. Bundan sonra mövqeyimi daha aydın ifadə edəcəyim. Ümid edirik ki, Məmmədli ilə görüşdən sonra bir də müsahibə imkanımız olar. Yes, I hope so. And I hope have good news. Mən də ümid edirəm ki, yaxşı xəbər gətirəcək, gələcək üçün ümid verə biləcəyim. Hope in the future.